Salam əziz izləyicilərimiz. Qalayusun efirində həftəlik icmal verilişi olan 25-ci saat verilişidir. Sizinlə studiyada mən Mirzə Hüseynovdur. Ötən həftə çox maraqlı hadisələrlə yadda qaldı. Dünyanın ayrı-ayrı nöqtələrində çox qəribə olaylar baş verdi. Və bu xronologiyanı davam etməmişdən əvvəl ilk növbədə toxunmaq istəyirik İngiltərədəki Brexit mövzusuna. Bəli, İngiltərə parlamenti silkələnir. Məsələ Brexit mövzusudur. Brexit isə bu haqda qanun isə deməli İngiltərəyə Avropa İttifaqından qeyri-şərtsiz ayrılmanı təqdim eləyir. İngiltərə parlamenti buna qarşıdır, lakin İngiltərənin baş naziri, yəni yerli hökumət bu qanunun qəbul olunması niyyətindədir və İngiltərənin baş naziri Theresa May dəfələrlə öz çıxışında və açıqlamalarında bildirdi ki, parlamentə səs vermək keçirilsə də, təqdim olunsa da, parlament bu qərarın lehinə səs vermir. Və artıq üçüncü çağırış da oldu, yəni üçüncü səs vermə də oldu ötən gün. Buna baxmayaraq, yenidən İngiltərə parlamenti Brexit'in qəbuluna qadağa qoydu, yəni bir sözlə səs vermənin əleyhinə səs verdi. Bundan əvvəl isə bir həftə öncə İngiltərədə Heyvançılıq Dərnəyi bir açıqlama ilə çıxış elədi ki, əgər Brexit haqqında qanun qəbul olunsa, məcburi şəkildə öz təsərrüfatlarında saxladıqları heyvanları məcburi şəkildə kəsimə verməlidirlər. Çünki onların belə deyək, qida və digər ehtiyaclarının təminatı çox böyük maliyyə tələb eləyir və bu maliyyəni təmin edə bilməyəcəklər. Və Brexit qalmaqalı getdikcə böyüyür. Bundan əvvəl, harca 2 ay əvvəl Brexit haqqında qanun qəbul olunmalı idi, lakin İngiltərə hökuməti ehtiyat elədi ki, parlament bunun əleyhinə səs verəcək, ona görə yeni ildən sonraya saxladı və yanvar ayında da Brexit haqqında qanun parlamentə qaldırıldı və parlament yenidən onun əleyhinə səs verdi və ötən gündə yenidən üçüncü səs vermədə, artıq üçüncü səs vermə keçirilir, üçüncü səs vermədə də parlamentarilər Brexit haqqında qanunun qəbul olunmasının əleyhinə səs verilib. Avropa İttifaqının qoyduğu razılaşmaya görə, belə deyək, əldə olunan razılaşmaya görə isə mart ayının 29-una qədər İngiltərə Brexit haqqında qanunu qəbul eləyib, Avropa İttifaqından qeyri-şərtsiz ayrılmalıdır. Növbəti mövzumuz isə Türkiyənin F-35 açıqlamasıdır. Bəli, F-35 qalmaqalı Türkiyə ilə ABŞ arasında bitmək bilmir. Məsələ nədədir? Məsələ bundadır ki, bundan əvvəl biz qeyd eləmişdik ki, Amerika Birləşmiş Ştatları Türkiyənin S-400 çox məqsədli hava hücumundan müdafiə zenit raket komplekslərini əldə edəcəyi halda Amerika Birləşmiş Ştatlarının F-35-ləri Türkiyəyə təhvil verməyəcəyindən gedirdi və Amerika Birləşmiş Ştatları öz açıqlamasında, dəfələrlə rəsmilər öz açıqlamasında, eyni zamanda Prezident Donald Trump bildirmişdi ki, əgər nəinki Türkiyə, hər hansı bir NATO dövləti Rusiyadan S-400 çox məqsədli hava hücumundan müdafiə kompleksi olan zenit raket komplekslərini, S-400-ləri əldə etsə, alsa, həmən ölkələrə qarşı böyük sanksiyalar tətbiq olunacaq, eyni zamanda silah embargosu qoyulacaq. Türkiyə isə buna məhəl qoymadı və öz razılaşmasını hələ də icra eləyir. Artıq birinci mərhələ yekunlaşıb, ikinci mərhələdə növbəti S-400-lər deməli Türkiyəyə təhvil veriləcək. Ümumilikdə Türkiyə Rusiyadan 4 divizyon S-400 zenit raket kompleksləri alacaq. Və ötən gün deməli Türkiyənin Silahlı Qüvvələrin Baş Qərargah rəisi, eyni zamanda Türkiyənin Müdafiə Naziri Hulusi Akar öz açıqlamasında bildirdi ki, artıq F-35-lər barədə razılığa gəliblər. Belə ki, türkiyəli pilotlar artıq Amerika Birləşmiş Ştatlarındadırlar və onlar orada F-35-lərin təlim uçuşlarını və test uçuşlarını yerinə yetirəcəklər. Eyni zamanda F-35-in test trenajorlarında mərhələ keçəcəklər, kurslar keçəcəklər, təhsil alacaqlar. Bundan sonra isə F-35-lər Türkiyəyə təhvil veriləcək və ilk mərhələdə gələn F-35-lər Malatyada yerləşən xüsusi hərbi aviasiya aerodromuna eniş eləyəcək. Ötən həftə Venezuela öz elektrik enerjisinə qovuşdu, belə deyə bilərik. Çünki müasir zamanda, müasir dünyamızda elektriksiz bir nəinki ölkəni, adi bir evi təsəvvür eləmək mümkündür. Amma buna baxmayaraq, bu mümkünsüzü mümkünə çevirən qüvvələr var idi ki, Venezuela'da demək olar ki, bir həftədən çox idi. Ölkənin 90% ərazisində, demək olar ki, ölkə bütünlüklə ölkə ərazisində Venezuela'da paytaxt Caracas'dan tutmuş, ta ən ucqar kəndlərinə qədər elektrik enerjisi yox idi və elektrik enerjisinin təchizatında yaranan problemlər eyni zamanda Venezuela'da su probleminə gətirdi, çıxardı. Belə ki, təbii ki, Venezuela'da bir çox ölkələr kimi su elektrik stansiyasından istifadə edərək öz deməli, su təchizatını təmin eləyirdi. Elektrikin olmaması bu su elektrik stansiyalarının fəaliyyətini dayandırmasına gətirib çıxarmışdı ki, ölkənin də 70-80% ərazisində xüsusi qustar üsulla istifadə olunan su mənşələrinə çıxmaq şərti ilə demək olar ki, ölkənin 70-80% ərazisində
su təchizatı yox idi. Lakin Rodriguez, deməli ölkənin rabitə və texnologiyalar naziri Rodriguez öz açıqlamasında ötən günlərdə bildirdi ki, deməli artıq elektrik enerjisi ölkədə bərpa olunub, rəsmi açıqlama verdi. Yaxın günlərdə 100% şəkildə, yəni 100% bütün ölkə ərazisində elektrik enerjisi təmin olunacaq. Eyni zamanda su təchizatının da 30-40%-in həll olunduğunu və gələn günlərdə, növbəti günlərdə bütün ölkə üzrə su təchizatının bərpa olunacağını bildirdi. Və öz açıqlamalarında bir şeyi də vurgulamağı unutmayıb nazir bildirib ki, Amerika Birləşmiş Ştatları xüsusi üsulla ehtiyat qovşağa qoşulmaq istəyən Venezuelanın, yəni elektrik enerjisində problemlər yaranarsa, bunun üçün ehtiyat tədbirləri görülmüş hansı bir stansiya var idi. Həmən stansiyanı xüsusi üsulla Amerika Birləşmiş Ştatları müəyyən bir texnologiyadan istifadə edərək həmən stansiyanı da iflicala salmışdı və nəticədə Venezuelada işıq və elektrik enerjisi yox idi. Bir sözdən Venezuela qaranlığa qərq olmuşdu. Ötən həftənin ən mühüm mövzularından biri, bəli, təyyarə qəzaları. Demək olar ki, bir həftə ərzində dünyada başqa-başqa nöqtələrdə ondan artıq təyyarə qəzası baş verdi. Bura yüngül mühərrikli təyyarələrdən tutmuş, eyni zamanda bir təyyarə qəzası baş verdi Hindistanla Pakistan sərhədində, MiG-21 döyüş təyyarəsi, qırıcı təyyarə qəzaya uğradı. Ondan sonra Etiyopiyadakı təyyarə qəzasında çoxlu sayda insan tələfatı müşahidə olundu. Ondan sonra bir ədəd Airbus təyyarəsi qəza elədi. Əlcəzairdə təyyarə qəzası baş verdi. Eyni zamanda Rusiyanın Şeremetyevo hava limanına bir təyyarə qəza eniş elədi. Qəzaya uğradı daha doğrusu. Digər bir təyyarə qəzası baş verdi İstanbulda. Təyyarə eniş eləyərkən sürətini hesablaya bilməyib, yığa bilməmişdi və hər hansısa bir təbii ki, texniki problemlər səbəbindən Türk Hava Yollarına məxsus təyyarə gözləmə zalında olan insanlar da bunu müşahidə eləmişdi. Birbaşa təyyarə gözləmə zalına daxil olmuşdu. 29 nəfər bu hadisədə öz həyatını itirmişdi. Bəs təyyarə qəzaları nədən baş verir? Bax, məhz sual bundadır. Eyni zamanda onu qeyd edəyək ki, baş vermiş təyyarə qəzalarında 2-3 hal, belə deyək, müşahidə olunur. Boeing 737 MAX tipli yeni istifadəyə verilmiş sərnişin təyyarələrində. Və ötən həftə Boeing şirkətinin də gəlirləri çox böyük sürətlə azalmağa başladı. Təqribən həftəlik gəlirin 40-45% öz səhmlərini itirdi Boeing şirkəti məhz bu təyyarə qəzalarında. Deyək ki, hər hansı bir qüvvə Boeing şirkətini nüfuzdan salmağa çalışır, Boeing şirkətinin gəlirlərini aşağı salmağa çalışır. Lakin fikir versək, görərik ki, eyni zamanda bir helikopter qəzası da, üzr istəyirəm, yadımdan çıxdı bildirim, bir helikopter qəzası da müşahidə olunmuşdu ötən həftə. Bir sözlə, ötən həftə ondan çox hava nəqliyyatının qəza törətdiyi bir həftə kimi yadda qaldı. Bəs bu hava nəqliyyat vasitələri hamısı Boeing 737 MAX təyyarələri deyildi. Onların arasında Rusiya istehsalı olan, Çin istehsalı olan, eyni zamanda İngiltərə istehsalı olan sərnişin təyyarələri var idi. Qırıcı təyyarə qəza uğramışdı. Bəs məsələ nədir? Bax, bunun çözümü çox böyük maraq doğurur və çox ətraflı bir mövzudur. Yəqin ki, Galanius'un yaxın vaxtlarda buna aid xüsusi bir hazırladığı bir araşdırma olacaq. Ötən gün Rəcəb Tayyib Ərdoğan açıqlaması ilə belə deyək, həftəyə möhür vurdu. Məsələ Rəcəb Tayyib Ərdoğanın çıxışı zamanı İsrailin baş naziri Benjamin Netanyahu'nu pisləməsi olub, onu zalım adlandırması olub. Bəli, Türkiyənin prezidenti Rəcəb Tayyib Ərdoğan baş nazir Benjamin Netanyahu'ya, İsrailin baş naziri Benjamin Netanyahu'ya müraciət edərək onu zalım adlandırıb və bildirib ki, siz bizə zalım deyirsiniz, siz bizə bir sözlə diktator adlandırırsınız, lakin bir özünüzə baxın. Və onun öz dediyi sözlərdən stat gətirmək istəyirəm, haşiyə çıxaraq bildirir ki, siz Fələstində körpələri, uşaqları, qadınları, qocaları heç bir vədə baxmayaraq, heç bir beynəlxalq hüquqa uymayaraq, beynəlxalq hüquqa zidd olaraq, BMT-nin təqdim elədiyi qayda qanunlara zidd olaraq öldürürsünüz, haqsız şəkildə onların hüquqlarını tapdalayırsınız, onlara işgəncə verirsiniz, gizli həbsxanalarınıza aparırsınız və orada bilinmir onların başlarına hansı hadisələr gəlir və nəticədə siz bizi zalim adlandırırsınız, amma dünyanın ən böyük zalimi sizsiniz. Bu açıqlamanın ardından Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu Prezident Rəcəb Tayyib Ərdoğana öz dəstəyini nümayiş etdirdi və öz Twitter hesabında belə bir açıqlama yazdı
ki, deməli, biz ölkə prezidenti Rəcəb Tayyib Ərdoğanın bu çağırışına, daha doğrusu bu açıqlamasına qatılırıq. Çünki Benjamin Netanyahu ölkədə çox böyük rüşvət qalmaqalı yaşayır, eyni zamanda çox böyük digər cinayətlərdə ada hallanır. Bu məsələ etibarilə gündəmi dəyişmək üçün Fələstində və xüsusilə Qəzza bölgəsində müxtəlif belə deyək, provokasiyalar törətməyə çalışır və bu əməllərini insanların ölümü ilə, yəni orada kütləvi qırğınlar törədərək diqqəti ölkədən yayındırmaq məqsədi daşıyır bu addım. Kütləvi qırğınlar törədərək onun üzərində olan gözləri Qəzza bölgəsinə və Fələstinə yönəltməyə çalışır, deyə deməli, Türkiyənin Xarici İşlər Naziri Mevlud Çavuşoğlu bildirdi. Belə əzizləyicilərimiz, həftə ərzində baş vermiş ən maraqlı, ən vacib olayları sizin nəzərinizə çatdırdıq. Sizinlə studiyada mən Mirzə Hüseynov idi. Gələn həftə eyni yerdə və eyni vaxtda görüşənə qədər.